Sabahınız xeyir olsun əzizlərim. Görək günümüzə xeyir-bəxbər versin və bu gün Allahın izzəti ilə dolu olsun və sizin bütün gördüyünüz işlər, dediyiniz sözlər, münasibətlər, hisslər, dualarınız Allahın izzəti üçün olsun. Məsíhdə Filipplilər məktubu ilə sizin yanınıza gəlin 1-ci fəsil 6-cı ayədə və burada Paulun ə, bizə olan gerçəkliyi çatdırılmasını görün necə ifadə edilir. Paul deyir: Əminlə ki, sizdə xeyirli işdə başlayan Allah Məsíh İsa'nın zühur dəci günə dək bunu başa çatdıracaq. Paul deyir, mən əminəm. Mən əminəm ki, sizdə yaxşı işə başlayan Allah onu tamamlayacaq. O deyir, bu mənim əminliyimdir, çünki mən ibadat elədiyim, mən təbliğ etdiyim, mən öyrətdiyim Allahı yaxşı tanıyıram. Mən bilirəm ki, o başladığı işi naqaman qoyan deyil, yaradıcılıq qoyan deyil. O seçti insanları tərk edən deyil, onları atan deyil. Onları inkar edən deyil o onların Allahıdır. Allah sədaqətlidir. Və Allah işni tamamlayandır. Bilirsiniz, biz insan olaraq biz Bəzən işlərimizi nətamam qoyuruq. Mən çox vaxt da demək istəmirəm. Bəzən sözündirəm. Hansısa işi başlayırıq, həvəsimiz var, enerjimiz var, edirik, amma sonra isə həvəsdən düşürük, məyus oluruq, davam etmək istəmirik, maraqlarımız dəyişilir. Allah sənin olan maraqı isə dəyişmirisi. Çünki o səni sevir. Bəzən biz başqa insanlarla münasibətdə olduğumuzda biz çalışırıq nə isə edək. Səmiyyətdən, təmiz üzəkdən, xoş niyyətlə yaxşılıq edərək əlləri əl tutub kömək etmək istəyirik. Amma qarşılığında istifadə etməyə, narahatsız deyincəmlik, qiymət verməmə, dəyərləndirməmək insanların məyus edərək davamiyyətli olmağa mane olur. Allah elə deyir ki Allah bizdən fərqli olaraq o davam etməyə davam edir. O dayamır, o işini tamam qoymur. O işini axıra çatdırandır və Paul bilir ki, mən bilirəm ki, sizdə o işi başladı o. Osanda yaxşılıq və xeyirli işə başladı və onu tamamlayacaq. Və bu günləri sənin ibadətin sənə dua qoy belə başlasın. Bəlkə bütün öz gerçəkliyin qarşısında sən durduqda və bəlkə özündən məğlusta, bəlkə ətrafında olan insanlardan məyus olsanda, bəlkə xoşa gəlməyən hadisələrsə səndə hansısa bir durğunluq yaranıb. Və nəyisə etmə həvəsindən düşmüsən və bilmirsən nə olacaq, necə olacaq. Kur sənə duan belə olsun yağar, mən bilirəm. Filipplar məşti bu 1-ci fəsil 6-cı ayədə sən bu sözü mənə dedin ki, məndə sən yaxşı işə başlamısan. Sənin məndə gördüyün işlər yaxşıdır, faydalıdır və mən ondan faydalanacağam. Nəinki mən faydalanacağam, mənim ailəm, mənim nəslim, mənim xalqım faydalanacaq. Məndə o xeyirli işə başladım və mən etibar edirəm sənin sözünə. Çünki sən, sən natamam işləri görən Allahdelsən. Sən tamam işlər edən Allahsadır. Baxın kainata, baxın Allahın yaratdıqlarına nə qədər gözəl və mükəmməldir. Çünki Allahın işləri tamamlandı. Bütün yaradılışı tamam etdi və Allahın sənin həyatında gördüyü işlər gözəl və mükəmməldir. Bu gün prosesdir. Proses gedirsən həyatında. Allaha sığın və ona etibar et. Allaha sığın və etibar et. Nədir sənin etibarın Allaha, nədir sənin güvəncin Allaha? Ancaq ifadələr, ancaq sözlər. Məni etibar edirəm, məni güvəndirəm ifadələrləmdir. Paul deyir, baxın 5-ci ayə baxanda o deyir, çünki ilk günlər indiyə qədər müjdə yaymaqda şərik olduğunuz. Marağlıdır Paul. İmanələrə bizə rəğiat edərək deyir ki, mən bilirəm ki, sən iman etdiyin gündən indiyə qədər müjdə işində təyəlsən sən davam edirsən sən Allahın oğlu isəmsə bu xəbər haqqında xoş xəbərin yayılmasında öz payını götürürsən. Özünü şərik etmisəfə deyirsə ki, bu da mənim işimdir. Mən bunu etmək istəyirəm. Mən istəyirəm ki, mənim ailəm isanı tanıtsın. Mən istəyirəm mənim yaxınlarım isanı tanıtsın. Mən istəyirəm mənim nəsinim isanı tanıtsın. Mən istəyirəm mənim şəhərim, mənim xalqım nəsi isanı tanıtsın və bu işdə şərik olmusam Allah'a və deyirsə ki, yarə mən səni işində öz payımı götürürəm. Və Paul deyir, sənin bu yanaşma məndə əminlik yaradır. Mənim əminliyim sadəcə Allahla və Allahın gördüyü işlərlə də bağlı deyil, çünki mən onda əminliyə şübhə etmirəm Allahın gerçəkliyinə və Allahın işlərini tamam gördüyünə. Amma sənin münasibətin mənim əminliyimi bir daha da sübut edir. Sənin Allahın işində payını götürməyə və Allahın xidmətçisi olmaqın məni bir daha da təsdiq edir ki, yox, sən də Allah bu işi başladı. Allah bu işi tamamlayacaq. Çünki sən özü özünü Allahın işinə daxtırsan. Sən nə ki passiv evində oturub havanın dəyişilməyini gözləyirsə, müjdənin dəyişilməyini gözləyirsə. Sən gözləmirsən ki, sənin həyatında olan o məcazi qara buludlar dağılsın ki, sənin həyatında dəyişikliklər gəlsin. Sən çalışırsan Allahla bərabər. Sən zəhmət çəkirsənsə müjdə işində və müjdə işində sənin payın mütləqdir. Ona görə əzizim passiv oturub gözləməyinə, passiv oturub dəyişiklikləri gözləməyinə. Sən Allaham işində öz payını getir və qoy bu günkü dual bel olsun ki, ərəb sən məndə yaxşı işi başladın və onu tamamlayacaqsan, mən bunda əminəm. Və mən sənin oğunun İslam və səhin tanınmasında, müjdənin verilməsində şərik olmaq istəyirəm. Mən istəyirəm ki, sən də bu işdə istifadə edəsən. Məni yönəldəsən. Bu, bizim həyat tərzimiz olsun və bilirsiz, əgər biz müqəddəs kitabə baxsaq və mən qaytarıram, siz Efeslilər möchdü bu 4-cü fəsildə, çünki biz dünənləri bu haqqda danışırdıq, 4-cü fəsildən danışdıq, amma davam etmək istirəm, burdakı fikir Filipplilərdə olan müjdə işlə şəriklik olan fikrinə çox yaxınd və deyilir ki, o özü, Allah özü kimi Həvarilə kimi peyğəmbər, kimi müjdəçi, kimi çoban, kimi müəllim təyin etdi ki, Məsihin bədəninin inşafından ötürü xidmət vəzifəsini yerinə yetirmək üçün müqəddəsləri təmin etsinlər. Fikirlərirsən, Allah səni xidmətə çağırdıqda, Allah istəyir ki, sən onun ailəsində, sən onun cəmiyyətində sadəcə oturan diləcə olmursa, ancaq gəlib, ancaq gedən yox. Sən orada pay götür. Sən Allahın cəmiyyətində, onun ailəsində öz məsuliyyətini götür və sənin məsuliyyətin müqəddəsləri təmin etməkdir. Sən Allahdan aldığın əmanətlər ilə sənin cəmiyyətinin təminatçısı olqun an ki, nəticəsində Sənin xidmətinin nəticəsində, sənin Allahın adı ilə gördüyün işlərin nəticəsində hamımız imanda və Allahın oğlunu tanımqda birliyə, kamil insan səviyyəsinə, məsiih tam yetkin həddinə çataq. Pisəvərisən, qoy bunda sənin payın olsun. Cəmiyyətdə olan birliyi qoru, münasibətləri qoru, nifaq yaran, ara vuran, söz gezdirən, incirlik yayan bə də pis xəbərlər yayan deyil. Yo, Allah sənə bəbbin xəbərlərinin qasidi olmağa çağırmayıb. Allah sənə xoş xəbərin müjdəçisi olmağa çağırmıb. Ona görə billiyə vahidliyə, əməkdaşlığa, dostluğa, ailə münasibətlərinə nə səbəblisə ona can ar. Əlindən gəldiyinə elə gələn ki, sənin cəmiyyətində birlik olsun, sənin cəmiyyətində Allahın sevgisi yaşasın. Qoy sənin ənanın buna işləsincə, ətrafında olan insanlar Allahı dərk edərək, Allahın fədakâr məhəbbətini dərk edərək, şədandış məhəbbətdə bir-birlərinə yanaşsınlar. Bu səbəbdən buna can at. bunu et ki insanlar böyüsünlər. yalan, kərəkgbazlar və digə cür-bəcür təlimlərə uymasınlar, körpü uşaqlar olmasınlar. amma böyüsünmər yazılıb əksinə məhəbbətlə həqiqəti yerinə yetirərək, bədənin başı olan məsihə bənzəmək üçün hər tərəfli dövlət Allah sənin həyatında bu işi başlada. Allah sənin həyatında bu işi başlada və onu tamamlayacaq ki, sən Məsih tanımaqda bölünsəsən, kamil insan səviyyəsinə gələsən. Sən insanların aldadıcı təlimlərinə görə deyil, amma Allahın məhəbbətini tamamilə öz həyatına alasan və Məsihdə böyüyərək Məsihə bənzəysən. Və sən bu Allahdan nemətləri alan insan ancaq İstəy vaxta kimə ancaq almırsan, ancaq almırsa, sən onları ötürücüsü olursan. Ötür onu icmana, öz cəmiyyətinə ötür. Qoy səndən cəmiyyətə ancaq xeyir gəlsin. Allahı tanımaq, Allahın sevgini duymaq, Allahın sevgisiylə doymaq, Allahda görmək, Allahda inşaf eləmək. Qoy sənin vasitənlə imamlılara quş şəkildə gəlsin tam əks olan şeylər deyil. Qoy sənin vasitənlə sənin ailənə, sənin nəslinə qoy Allahı tanımaq, Allahın sevgisi ilə doymaq. Allaha ibadat etmək, məhəbbəti anlamaq sənin vasitənlə gəlsin. Allahdan al və Allahdan aldıqlarını ötür insanlara. Hər gün Allahdan ağ al və hər gün insanlara ötür. Bu sənin Allahan oğlu İsa məsihi tanamada müjdə işində payındır. Öz payın belə. Öz payına, öz şərikliyini yerinə yetir. Allah bunu səndən istəyir. Allah deyir ki, mən bu işi səndə başladım, mən bunu da səndə tamamlayacam. Sən müjdə işinə şərik ol və müjdə işinə davam elə. Ancaq xəşbərlər, ancaq İsa səni sevir ifadəsi ilə mən bilmirəm ki, müjdə işi bitir, amma müjdə işi münasibətlər, gerçəklik, sevgi, qayğı, diqqət, məsihdə böyümək, Allahı tanımaqda inkişaf etmə, qol bu da sənin işin olsun. Görəbsənə xeyir dua etsən, Rəbbim sözü sənin təminatçındır. Allah səni təmin edir, vədlərini verir, sədaqətlə doldurur. Biz də Rəbbimizin sevgisi qarşısında sevgi ilə cavab veririk.